sadəcə və sadəcə 2 stəkan süddən belə 2 dənə qab, böyük qabda şokolad hazırlamaq istəyirsinizsə, doğru ünvandasınız. İndi keçirik şokoladın hazırlanmasına. 8 yemək qaşığı şəkər tozunu əlavə edin. Daha sonra 3 yemək qaşığı kakao, 3 yemək qaşığı un, 2 stəkan süd, 2 stəkan suyu qazana əlavə edin. Daha sonra ocağa qoymazdan əvvəl bunları yaxşıca qarışdırın. Daha sonra ocağa alırıq və qaynayıb qatılaşmağını gözləyirik. Bu qədər bəsit və gözəldir. İndi hazır olsun. Sonunu da sizə göstərəcəm. Siz də zəhmət olmasa mənim kanalıma abunə olun. Daha çox belə gözəl videolar istəyirsinizsə takib edib, bəyənib və yorum yazmağı unutmayın. Artıq şokoladımız hazırdır. Gördüyünüz kimi bunu istədiyiniz şirniyyatlarda falan istifadə edə bilərsiniz. İndi qazandakı isti olduğuna görə biraz duru görünə bilər. Soyuduqdan sonra isə gördüyünüz kimi belə qatı halda olacaq. Hazırlayanlara, bəyənənlərə nuş olsun. Gələn videolarda daha çox belə maraqlı videolar istəyirsinizsə kanalıma abunə olub bəyənməyi unutmayın, dəstək olmağı unutmayın. Gələn videolarda görüşmək üzrə. Hələlik.